Masallıdasa əmək yarmarkası keçirilib işsiz və iş axtaranlara dövlət və özəl sektoran 25 idarə, təşkilat və müəssisədən 300-ə qədər vakant iş yeri təklif edilib. İş yerləri iqtisadi fəaliyyət növünə görə rayonun əmək bazarının tələbatına uyğun olaraq müxtəlif sahələri əhatə edib. Vakansiyalara müraciət edən şəxslərin anket məlumatları qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlər növbəti mərhələyə dəvət olunublar. Peşə və ixtisası olmayan yaxud peşə bacarığına uyğun iş tapmaqda çətinlik çəkən şəxslər peşə hazırlığına, ödənişli ictimai işlərə, özünü məşğulluq proqramına cəlb olunmaq üçün qeydiyyat alınıblar. Masal rayon turizm sahəsi olduğuna görə bu sahədə müraciət edənlərin də insanlarımızın və sahibkarlarımızın çoxu əsasən yaşayış obyektləri, xidmət sahələridir. Buna görə də bu sahədə insanların diqqət mərkəzində olduğu üçün mən əminəm ki, bugünkü günümüzdə effektiv olacaq.